Axşamı xeyir xanım. Axşamınız xeyir. Taksi siparişi eləmək istəyirdim. Buyurun. Elə bil ki, gedirdi Dərinəgülə, Dərinəgüldən qayıdacaq, Xırdalan qayıdacaq. Başa düşmədim, haradasınız? Bu da kuxunadayım, evdə. Haradasınız? Evdə, kuxunada. Kuxunada, kuxunadasınız? Evdə, hə, evdə kuxunadayım. Kuna haradadır? Evden girsen... Yerleştiriniz ünvanı harada deyirəm. Ha, ünvan deyirsiniz harada. Ben ne deyirəm kunada. Şeyde... Buyurun, yerleştiriniz ünvanı deyin. Hırdalan şosyesi. Hırdalan dairesi. Dairesi yok, şosyesi. Yox, Respublikanın qayını yanı var. Hə, Respublikanın qayı, oradan hara gedirsiniz? Oradan əmim gilə gedəcək, dərinə gilə, oradan da sonra qayıdacaq. Respublikanın qayı yoxdur, xırdalanan, dərinə gül, məsələ dərinə gül qeydə alın. Əlini nə tər məsələsini aldı? Dərinə güldə hara gedən, dərinə metrosun qeydə alın, yoxsa necə? Əmim gil harada qalır? Əmim gil, nənəm gil ilə qalır, bir yerdə. Orada gedib... Gələcək elə bil ki, Dərinə gülə, Ayna Sultanova, Ramin Çaldıq evinin arxası. Ramin Çaldıq evinin arxası? Hə. Sonra, başqa var yenə ünvan? Yox, qayıdacaq yerə, nənəmlə, nəmimlə görüşüb, qayıdacaq evimizə. Təbii, yenə qeydə alın, məşif qayıl polisini. Buyur. Nə qədər olacaq, pulun da görüm, dibində pul görür, yoxsa yox? Ərazilərinizə gözləmə olmadan kuxnəyə qayıdırsınız, 6 manat əldi gətir, qəbul edir. Kaldora nə qədər? Xeyr, xanım, xeyr. Valla pul az deyir. Gedərəm sonra pul olmaz. Taksi şoförü vurub öldürür.